Sual: Kafir insanı yumaq olar mı? Cavab budur ki, müsəlmanı, mömməni yumağın savabı böyükdür. Amma kafirləri yumaq bu icazəli deyil. Çünki insanın yuyulması, kəfənlənməsi, namazın qılınması Onun dəfn olunması bu ölüyə olan hörmətdir. Kafirin ölüsünün hörməti yoxdur. Ona görə kafir bu qaydada dəfn oluna bilməz. Hətta Əbu Talib peyğəmbərimiz sallallahu əleyhi və səlləmənin əmsisi, peyğəmbərimizə nə qədər yardımı olmuşdu, nə qədər köməyi dəymişdi, amma İslam üzərində dünyasın dəyişmir və o öləndə peyğəmbərimizin sallallahu əleyhi və səlləm İmam Əliyə deyir ki, "Get onun üstünü ört." Deməli ki, get dəfn elə demədi bunu. Dedi ki, üstünü ört. Yəni onun dəfn olunması, yəni bunların hamısı, yəni dinimizdə gələn qaydalarla dəfn olunması bu hörmətdir. Amma Peyğəmbərimiz sallallahu əleyhi və səlləm demədi, get onun dəfn elə. Dedi ki, get onun üstünü ört. Çünki o İslam üzərində ölməmişdi.